Hər vaxtınız xeyir olsun. Humel Psixologiya Mərkəzinin təşkilatçılığı və Suflə Şirniyyat Evinin sponsorluğu ilə sizin psixoloq efirdədir. Bir-birindən maraqlı və fərqli mövzuların müzakirəsi ilə yenidən sizin psixologa suallarınızı ünvanlayıb cavablarınızı ala biləcəksiniz bizim efir müddətində. Xatırladım ki, efirimiz canlı yayımlanır və 018-648-0847 nömrəli telefon vasitəsilə əlaqə saxlayıb sizi narahat edən sualları elə sizin psixologa ünvanlaya bilərsiniz. Psixoloqunuzsa dəyişməz olaraq qalır Tariyel Faziloğlu. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Salam, xoş gəlmişsiniz. Tariyel müəllim, qeyd etdik ki, biz bugün ümumiyyətlə, hər efirdə fərqli mövzularla gəlirik və bugün istəyərdik bir müzakirə eləyək, daha doğrusu bir aydınlıq gətirək fobiyalar məsələsinə. Nədir fobiya, hansı növləri var, bu fobiyalardan qurtulmağın yolları nələrdir və bundan ilə başlayaq. Buyurun. Fobiya insanın mənşəyini unutduğu qorxu formalarıdır ki, qorxu formalarının iki əsas hissəsi var. Hər hansı bir mənşəyə bağlı olan qorxular, bir də mənşəyə bağlı olan mənşəy unudulmuş qorxular və bunlar da fobiya adlanır. Fobiyalar adətən unutduğumuz hər hansı bir travmaya bağlı olaraq şuur altımızda neqativ mənşəli bir fikrin yenidən yaşanmasının narahatlığı fobiya kimi bizi qarşılayır. Məsələn, bəzi insanlar var ki, itə qarşı bir fobiyası var, hörümçəyə qarşı fobiyası var, məsələn. Və yaxud da hər hansı bir hadisə, hər hansı bir davranışa qarşı bir fobiyası var. Bu fobiya, dediyim kimi, hər hansı bir mənşəyə bağlı olduğunu, amma unudulmuş bir mənşəyə bağlı olan qorxu formalarıdır. Ümumiyyətlə, qorxuların, insanların qorxularının 94%-ini heç vaxt real əsası, real səbəbi olmur. Yəni, bizim qorxularımızın 94%-i sadəcə bizim fantaziyalarımızdan qaynaqlanan bir qorxudur və heç vaxt reallaşmayan qorxulardır. Qalan 4%-inin isə %3-ü isə qeyri-real, keçmişdə yaşadığımız və bir daha yenidən yaşama riski az olan qorxulardır. Köhnəyə bağlı, keçmişə hansı bir travmaya bağlı olan qorxulardır. Sadəcə real qorxular 1%, təxminən qorxularımızın 1%-ini təşkil edir. Fobiyalarda, bax o dediyim, %94%-lik fantaziyalara bağlı olan və beynimizin ölüm təhlükəsi ilə bizi qarşılaşdıra biləcək fantaziyalarına və təxəyyülünə bağlı olan qorxu formasıdır. Aha, bu təşvişdən, qorxudan yaranan fobiyalardan danışmışkən, tələbəm, elə fobiyalar var ki, məsələn, insan tanıyıram ki, bir otağın içərisində tək qalmaqdan qorxur. Bu nədir, yalnızlıq fobiyasıdır mı, yoxsa? O uşaqlıqda və yaxud da unutduğu bir dövrdə nə zamansa sıx bir yerdə, yəni qapalı bir yerdə qalıb və qapalı bir yerdə qaldığı üçün ölüm qorxusu onu ciddi bir şəkildə narahat eləyib və o da ondan sonra onda şuur altında tək qaldığı, qapalı bir yerdə tək qaldığı zaman onda klostrofobiya dediyimiz qapalı yer qorxusu, fobiyası qalır və bu da klostrofobiya dediyimiz fobiya, yəni qapalı yer fobiyası agrofobiya bağlıdır, yəni ölüm qorxusuna, ölüm fobiyasına bağlıdır, ölüm qorxusu agrofobiya adlanır. Agrofobiya şəklində ölüm qorxusunu tətikləyir bütün qorxular. Fobiyaların əslində hamısı agrofobiya bağlıdır, yəni ölüm qorxusunu tətikləyən qorxulardır. Misal üçün, bəzi insanlar deyək ki, hündürlük fobiyası var, heç zaman çıxa bilmirlər. Biraz hündürlüyə çıxan kimi titrəməyə başlayır, həyəcan basır. O adamlarda da, yəni ölüm qorxusu onlarda ümumi olaraq o fobiyanın, hündürlük fobiyasını, oradan yıxılıb ölə bilmə fobiyasını yaradır. Bəzi insanlar var ki, məsələn, bıçaqdan qorxur, toxunmaqdan, bıçaqdan toxunmaqdan, yəni çünki onun özünü yaralama və ondan hər hansı bir xəsarət alma qorxusu var, yəni fobiyası amma var. Amma bəzən də o qorxduğumuz nələr ki var, onların üzləşmək, belə, onlarla rastlaşmaq, üzləşməklə belə qarşı-qarşıya qalırıq və əksər hallarda bu fobiyaların üstünə getmək əvəzinə biz elə geri gedirik. Daha çox özümüzü qorxuduruq. İnsan beyninin belə bir funksionallığı var. Siz
Neyi daha çox düşünürsünüzsə, siz onu yaşadırsınız. Siz insan bir şeyi nə qədər çox düşünürsə, onu yaşama riski o qədər yüksəkdir. Yəni, deyək ki, itdən qorxan bir insan mütləq şəkildə itlə eyni mühitə düşəndə itin ona hücumuna məruz qalır, qaçılmazdır. Amma itdən qorxmayan, itə qarşı bir fobiyası olmayan bir insan itlərin yanından keçsə belə itin ona hücum etmə kimi bir şey, aqressiv bir... Bu zoofobiyanın təhlükələri, qorxuları nələrdir? Ümumiyyətlə, fobiyalar. Fobiyalardan elə ona gəlirdik. Bu fobiyalardan necə deyərlər, təhlükə bizi gözləyə bilərmi? Fobiyaların ən böyük təhlükəsi ondadır ki, o həddən artıq yüksək səviyyə çatsa, insanda bir çox həm fizioloji, həm də psixi pozuntular yarada bilər. Tutalım, deyək ki, aqrofobiya yaşayan bir adamın insult keçirtmə, infarkt olma yəni, kimi ağır nəticələrlə, fiziki nəticələrlə nəticə reallaşan orta nəticələri ola bilər. Yəni, fobiyalar o baxımdan təhlükəlidir. Amma davamlı şəkildə fobiyalar çox problemin qaçış yeri varsa, o, adətən o problemdə insanlar qaçış moduna keçirlər. Ümumiyyətlə, insanların bütün hadisələrə qarşı reaksiyası üçlü reaksiyadır. Qaçma, donma və savaşma modu var. Bu da lap insanın yeni dünyada insanın yaranma dövrünə gələn bir dönəmdir ki, o zaman insanlar qorunmaq üçün heyvanlardan ya qaçırdılar, ya özlərini də öllüyə vururdular, yəni donma vəziyyəti yaradılar, ya da ən sonda savaşırdılar və bu şuuraltı instinkt olaraq insan bugün də bütün hadisələrə qarşı verdiyi reaksiyalar bunlardır. Yəni, qaçma, donma və savaş reaksiyası. Xatırladım ki, sizin psixoloqu Humel Psixologiya Mərkəzinin təşkilatçılığı ilə izləyirsiniz və efirimiz canlı yayımlanır. 018-648-0847 nömrəsi ixtiyarınızdadır. Zəng vurub suallarınızı ünvanlaya bilərsiniz. Bir də onu qeyd edək ki, Sufle Şirniyyat Evi bizim sponsorumuzdur. Xoş günlərinizdə, özəl günlərinizdə şirniyyatları məhz Sufledən sifariş edə bilərsiniz. Əlaqə nömrəsi 051-277-71-93. Amma bu xoş günlərə, özəl günlərə, gözəl günlərə keçid təbii ki, çətin günlərdən başlayır və bu çətin günlər deyəndə də elə bu təşviş, təlaş, fobiya gəlir gözümüzün qarşısına. Taryel müəllim, sosial fobiyalar da var. İnsanlar içərisində, cəmiyyət içərisində qorxanlar var ki, özünə qapanmağa daha çox üstünlük verirlər. Sosial insanlar, sosial fobiyadan əziyyət çəkən insanlardır. Sosial fobiya nədir? Sosial fobiya insanlarla ünsiyyətdən qorxan insanlardır. Çünki insanları, sosial fobiyadan əziyyət çəkən insanlar insanları özlərinə real təhlükə olaraq görürlər. Bəli. Telefon zəngi var, tamaşaçı sualı ünvanlanacaq. Buyurun, eşidirik sizi. Xoş gördük. Bəli, buyurun, buyurun, eşidirik. Mən Taryel müəllimdən bir şey soruşmaq istəyirdim. Uşağın 5 yaşı var, amma diş həkiminə gedə bilmirik. Uşaq eşidəndə ki, diş həkiminə gedəcək, yemək yemir. Yəni, praktik olaraq ağzını bağlayır. Anladım. Uşaqların əksəriyyətində ağrıya qarşı fobiya var. Çünki ağrı onları çox incidir və ona görə də çox güman ki, diş həkiminiz o bir dəfə diş həkimində olanda o diş həkim ya hansısa bir diqqətsizlik uzbatından uşağınız çox böyük bir ağrı çəkib, ona görə diş həkimi ilə ağrı onun beynində assosiasiya olunur. Ya o ağrını assosiasiya olunmaqdan çıxartmaq üçün uşağı ya həkiminin dəyişdiyini və ya həkimin onunla ilk başlarda bir neçə dəfə, bir dəfə ya iki dəfə sadəcə ona ağrı vermədən görüşmələrini təşkil edə bilsəniz, o uşaq o həkimə getməkdən yəni ki, o qədər qorxmaz. Amma o ağrı, hər dəfə o diş həkiminin adı gəldiyində, o diş həkimi haqqında danışılanda onun ağrı həmən yadına düşür və o ümumiyyətlə özünü qapada bilər. Ona görə də mən məsləhət görərdim, ya həmin həkimlə uşağın bir neçə dəfə heç bir müalicə prosesi olmadan çox müsbət bir görüşünü təşkil edəsiniz ki, o ağrı travması onun şuur altında tam oturmasın.
ki uşaq gələcəkdə o problemi yaşamasınlar. Çünki bu günləri baxsaz böyük əksəriyyətində insanların böyük əksəriyyətində diş həkiminə qarşı bir fobiyamız, bir qorxumuz var. Bunun da altında yatan səbəb əvvəllər stomatoloqlarımız o qədər də incə işləmirdilər, yəni konkret olaraq. Və bu da uşaqların həm əksəriyyətində travma kimi qalırdı ki, sonra da böyüyəndə də onu çox istifadə eləməməyə çalışırdıq. Bu günlərdə eyni şeydir. Həmin uşaqda da olmaması üçün bu şəkildə davranmalar lazımdır. Bəli, davam edirik, fobiyalardan danışırıq və xatırladım ki, sizin psixoloqu Humel Psixologiya Mərkəzinin təşkilatçılığı ilə izləyirsiniz və artıq bizim sponsorumuz da var. Sponsorumuz Sufle Şirniyyat Evidir. 051-277-7193 nömrəsi ilə əlaqə saxlayıb sizə özəl xüsusi günlərinizdə şirniyyatlarınızı məhz Sufledən sifariş edə bilərsiniz. Biz isə fobiyalarla davam edirik. Efirə canlı qoşulub suallarınızı ünvanlamaq istəyirsinizsə 018-648-0847 nömrəsi ixtiyarınızdadır və elə istəyərdik ki, biz zoofobiyalarla davam edək. Zoofobiya, Təlil müəllim, yəni sadəcə bu küçə, sahibsiz küçə heyvanlarından deyil, hətta evdə saxlanılan ev heyvanlarına qarşı da olur bəzən. Məsələn, pişiyə qarşı ola bilir və ya papuqaya qarşı ola bilir, balığa qarşı ola bilir. Necə biz bu evdə saxladığımız heyvana qarşı gələn qonağınmı və ya evdə böyüyən uşağınmı bu fobiyasını azalda bilərik? Onu siz heç nə eləyə bilməzsiniz, çünki fobiyaları azalda bilməniz üçün heç bir xüsusi bir şey yoxdur. Sadəcə olaraq o peşəkar dəstəkləri şuur altı yavaş-yavaş neytralizasiya olunmalıdır. Çünki fobiyalar dediyim kimi unudulmuş hansı bir travmaya bağlı olduğu üçün fobiyalarda bu problem yaşanır. Məsələn, zoofobiya dediyimiz heyvanlar, misal üçün deyək ki, pişik. O pişik, bir insan pişiyə qarşı iki şəkildə fobiyası ola bilər. Birincisi, pişik uşaqlığında ya onu cırmaqlayıb və yaxud da ona hansı fiziki zərər verib. Ona görə ona qarşı bir şey var və yaxud da uşaq vaxtı ailəsi və ya yaxınları, böyükləri həmişə pişiyə əl vurma xəstələnərsən kimi ifadələrlə onun şuur altında pişik təhlükə mənbəyidir kimi bir duyğu oturuşmuş olur. Ona görə də məsələn pişiyə qarşı əl vurmaqdan, pişikdə toxunmaqdan qorxur və bu onda fobiya şəklində ola bilər. Yəni dediyim kimi fobiyaların mənşəyi bilim unudulmuş travmalara bağlı olan qorxulardır. Bu da əsasında dediyim kimi sonunda aqrofobiya bağlı olan bir qorxulardır. Yəni ölüm qorxusuna bağlı olan qorxulardır. Və bu da müəyyən qədər qorxu şəklində özünü göstərir. Məsələn adam var ki uşaqlığında lap balaca 4-5 yaşında avtomobil qəzası keçirdib. Sonradan unudub, amma artıq indi-indisini bilirəm, o maşına minənmir, maşına minən kimi panik atak, panik pozuntu keçirdir. Yəni, bu da ona görə də ümumiyyətlə avtomobildən istifadə eləyə bilmir. Məsələn, adam var ki, təyyarəyə minənmir, çünki hər hansı bir hündürük qorxusu ona icazə vermir. Ya bunun hamısı dediyim kimi ölüm qorxusuna bağlı olan qorxu türləridir və bunlar da mənşəyi bəlli olmadığı üçün fobiya olaraq. Deməli, fobiyaların fobiyadan qurtulmağın yeganə yolu, fobiyaların müalicəsinin yeganə yolu belə anladım ki, psixoterapiyalar. Bəli, psixoterapiya alaraq şuur altını çünki unudulmuş travmalar terapiya vasitəsilə yavaş-yavaş ortaya çıxarılır, geri qaytarılır və neytralizasiya olunduğu zaman problem çözülə bilər. Məsələn, çox sadə bir misal deyəcəm sizə. Bəzi insanlar var ki, evlilik fobiyası var. Bəli. Ya bu adamlar heç cürə evlənə bilmirlər. Hər zaman müxtəlif bəhanələr gətirirlər, amma evlənə bilmirlər. Və bu zaman bu məcbur, ətrafdan gələn o təsirlər də olur amma. Məcbur çevrənin təzyiqi ilə evlənmək, evlənirlər və ya evlənməyə meyillər, amma bu da onların ailəyə heç cürə adaptasiya olmasını icazə vermir və qaçışda olurlar. Hər zaman ailədən kənar qaçmağa meyilli olurlar. Halbuki evlilik fobiyasının altında yatan səbəbi ortadan qaldığınız zaman problem rahatlığından çözülə bilir. Və ya çox qəribə bir fobiya deyəcəm. Məsələn, uşaqdır, atraksiyonlara fobiyası var. Bəli. Baxır, amma minə bilmir, istifadə edə bilmir. Bəli, bu dediyim kimi yaralanma, zədələnmə və yaxud da deyim ki, ölüm qorxusudur. Məsələn, ağrının özü də böyük bir fobiya yaratma səbəbidir. O uşaq balacalığında yıxılıb və əzilib, o ağrı onun şuur altında ilişib qalıbdır və yaxud da uşağa şuur altı olaraq
yıxılarsan, əzilərsən, başına bir iş gələr kimi fikirlər, ifadələr sevdikləri tərəfindən biraz daha həyəcanlı şəkildə deyildiyi üçün o şuur altına gedib ilişib qala bilər o duyğu və ona görə də o duyğu ona icazə vermir ona istifadə eləyə bilsin. Məsələn, mən adətən hamımız bilirik ki, uşaqlar klonlardan necə xoşlayırlar, oynayırlar, amma mən klona qarşı fobiyası olan uşaqlar tanıyıram ki, gördüyü zaman çox böyük bir ağlayırlar. Və dəhşətli dərəcədə ağlayırlar və bu da böyük bir sıxıntı yaşadır. Bunların altında yatan səbəb söylədiyim kimi onlara qarşı söylənən hər hansı bir qorxudur. Məsələn, Azərbaycanda biraz çox insanlar uşaqlarını xoxan-xoxan deyə bir olmayan bir obrazla qorxutmağa başladı və bu xoxan haqqında danışdıqlarının çoxu klonlara oxşuyur. Və o xoxanla klonu beynində assosiasiya edən uşaqlar o obrazı beynində klon şəklində yaratdıqları üçün o klonu görəndə xoxanın gəlib onu aparmaq üçün gəldiyini düşünür ki, bu da onlara qarşı onlarda böyük bir qorxu, panika və təşviş yaradır ki, bu da uşaqların sözün əsl mənasında böyük sinir krizləri yaşatmasına və hətta psixi pozuntulara belə gətirib çıxara bilər. Çünki mən bu hadisəni bir dəfə şahid olmuşam. Uşaq 5 yaşında ad gününə valideynləri klon çağırıb. Uşaq bərk ağlayıb. Ata da uşağın ağlanması, qorxusu keçməsi üçün uşağı alıb qucağına klona verib ki, klon oynatsın onu. 5 yaşında uşağın sözün əsl mənasında şuuru qapanmışdı. Yəni özündən bizdə el arasında özündən getmişdi dediyimiz. Özündən getmişdi və uşağı ayıltmaq çox çətin oldu. Hətta 2 günə qədər uşaq komada qaldı. Halbuki biz deyirik ki, sizi tətikləyən o qorxuların üzərinə gedin. Ola bilməz. Amma bəzən bu əks təsir 100% əks təsir verir. Əksər hallarda da əks təsir verir. Qorxuların üzərinə getmək deyil, qorxuları neytrallaşdırmaq lazımdır və bunlar fərqli-fərqli şeylərdir. Qorxuların üzərinə getmək insanı ciddi bir şəkildə böyük travmalar, yeni əlavə travmalar verə bilər ki, verir çox zaman. Tanıyıram, insanlar tanıyıram ki, fobiyası var, düz yolda gedəndə yıxıla bilərəm deyə qorxur, amma hər dəfə də bu onun başına gəlir. Çünki beyin inandığını yaşadır sizə. Yəni beynimizə yeritmişiksə. Beynimizi nəyə inandırsaq onu yaşadır. Biz yaşayırıq. Beynimiz bizə inandığı hər şeyi yaşadır. Aha. Bəs bu klonlardan danışdıq. Adi bildiyimiz animasiya, cizgi film personajları var. Onlardan niyə uşaqların əksəriyyəti qorxur? Çünki o personajlar, baxın, o personajlar, son zamanki mutlu filmin, cizgi filmlərin personajlarına baxın, əksəriyyəti agresiv, qorxulu və bütün davranışları, üz cizgiləri qorxulurdu. Şuur altında insanın 2 dənə obraz var. Biri müsbət, pozitiv, biri negativ. O obraza, negativ obraza uyğun olduğu üçün şuur altı onu qorxu obyekti olaraq alır. Və bu uşaqlar bəlli bir müddət onlara baxdığı zaman o şuur altında qorxu obyekti daha dərinləşir və yuxularına belə girə bilir. Aydındır. Tamaşaçı zəngi ver studiyaya. Buyurun, eşidirik sizi. Sualınızı ünvanlayın. Salam, Tariyel müəllimə bir sualım. Buyurun, buyur. Təbii. Mənim yüksəlik qorxum var. Klostrofobiya gedir. Səsləndirəm. Bu barədə öyrənmək istəyirdim ki, bunu aradan qaldıra bilərəmmi? Ya neçə seansı aradan qalxar? Özünüzü tək başına onun üzərinə gəlməniz mümkünsüz dediyimiz qədər çətindir. Peşəkar dəstək alaraq onu ortadan qaldıra bilərsiniz. Bu neçə seansı ola bilməsi məsələsi onun hansı travmaya bağlı və ya bir və ya bir neçə travmaya bağlı olub olmaması ilə bağlıdır. Amma ortalama aşağı-yuxarı 8-12 seansa adətən fobiyalar neytralizə edilə bilir. Ya normal peşəkar psixoloq 8-12 seansa onu neytralizasiya edə bilir. Ya və mümkündür, neytralizasiyası mümkündür. Yaş fərqi varmı ki, məsələn, uşaqlarda tutaq ki, 10 seans böyüklərdə? Yox, elə bir yaş fərqi yoxdur. Həm yaş fərqi yoxdur. Uşaqlarda daha asan keçirir, böyüklərdə biraz daha çətin, amma yenə də aşağı-yuxarı o seanslarda bitir. Aydındır. Və qısa fasiləyə ayrılırıq, sonra davam edəcəyik. Müzik
Humen Psixologiya Mərkəzi artıq 8 ildir ki, fəaliyyət göstərir. Humen Psixologiya Mərkəzində böyüklər, yeniyetmələr və uşaqlar üçün psixoloji seanslar peşəkar psixologlar tərəfindən aparılır. Bununla yanaşı, mərkəzdə zaman-zaman maraqlı seminarlar və kurslar keçirilməkdədir. Mərkəz Bakı şəhəri Atatürk Prospekti 30A ünvanında yerləşir. Sağlam ruhla, xoşbəxt olun. Davam edirik və xatırladım ki, Humen Psixologiya Mərkəzinin təşkilatçılığı ilə sizin psixoloqu izləyirsiniz. Sponsorumuz Sufle Şirniyyat Evidir. Özəl günləriniz üçün, xüsusi günləriniz üçün şirniyyatları 051-277-7193 nömrəsinə zəng edərək sifariş edə bilərsiniz. Bizim psixoloqumuza isə telefon xəttində tamaşaçımız var, öz sualını ünvanlamaq istəyir. Buyurun, eşidirik sizi. Alo. Alo, salam əleyküm. Salam əleyküm. Bala, mən 73 yaşında bir qadınam. Tək yaşayıram. Biraz belə, nə bilim, özümə belə, özümə pis hiss eləyirəm da, deyirəm sizdən bir məsləhət alam. Buyurun xanım, nədir sizi narahat eləyən ən çox? Tək yaşayırsınız, anladım. Təkliyimdir də, təkliyim. Tamam, anladım xanım. Siz normal hərəkət eləyə bilirsiniz, xanım? Normal hərəkət eləmək deyəndə ki, biraz ayaqlarımda problemim var. Belə də ağrılarım var. Anladım. Adınız nədir, xanım? Dilbər. Dilbər xanım, adətən tək qalmaq insanda bəlli bir müddətdən sonra ümumi olaraq bəzi psixoloji narahatlıqlar yarada bilir ki, yaradır da çox zaman. Çünki insan sosial varlıqdır və danışmağa, bölüşməyə, müzakirə eləməyə, bir ümumi zamanını paylaşmağa ehtiyac duyur. Və sizə də məsləhət görərdim ki, bu vəziyyəti ortadan qaldırmaq üçün biraz çölə çıxasız, biraz insanlarla qaynayıb qarışasız, biraz onlarla daha çox zaman keçirdəsiz. Amma geri qalan da nə kömək eləyə biləcəyimizi edə biləcəyimizi baxmaq üçün televiziyada bizim mərkəzin telefon nömrələri keçir, qeydi altda gedir. Siz mümkünsə o nömrələri götürün, gələn həftənin əvvəli birinci, ikinci gün əlaqə saxlayın. Biz daha detallı sizə necə kömək eləyəcəyimizə baxaq, tamam mı? Bəli, xatırladaq ki, sizin psixoloqu izləyirsiniz, Humen Psixologiya Mərkəzinin təşkilatçılığı ilə mərkəzə zəng vurub, Tariyev müəlliminin qəbuluna yazılmaq üçün elə ekranlardakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bizə isə qoşulub, canlı efirə bağlanıb sual ünvanlamaq üçün 018-648-08-47 nömrəsi ilə əlaqə saxlamalı olacaqsınız. Xanımın elə sualı ilə davam edək. Bu, yəqin ki, yalnızlıq bu, tək qalmaq qorxusu da yaşayır. Zaten xanım yalnızdır, təkdir və tək olması onun müəyyən mənada o qorxu dediyiniz şeyi birbaşa yaşayır. Amma insan sosial varlıq olduğu üçün insanın hər zaman danışmağa, söhbət eləməyə, zamanını paylaşmağa, duyğularını paylaşmağa ehtiyacı var və bu bir ehtiyacdır. Və biz bu ehtiyacı qarşılamaq üçün adətən dostlara, sevdiklərimizə, ailəyə ehtiyac duyuruq. O xanımın da belə bir ehtiyacı var və o ehtiyac qarşılanmalıdır. Yaşını nəzərə alsaq, o ehtiyac daha çox o cür ehtiyacı var, sosiallaşmağa ehtiyacı var. Çünki bəlli yaşdan sonra insanların həyatda tutan şey sevildiyini anlamaq, sevildiyini, hörmət olunduğunu görməkdir ki, bir insanın yaşadan əsas duyğular bunlardır. Xanımın da yəqin ki, belə bir duyğuya ehtiyacı var. Mən düşünürəm ki, o xanımı sosiallaşmaq üçün biz də bu eşidənlər də bir şəkildə nələrsə eləyib onun sosiallaşması üçün əlimizdən gələn dəstək olmalıyıq. Əməkdaşlarımız yəqin ki, qeyd eləyiblər, əlaqə saxlanacaq. Və Təliyyə məm, suya qorxusu olan, sudan fobiyası olan insanlar da var. Bəli. Hidrofobiya deyirik biz buna, səhv eləmirəmsə. Bu nədən irəli gələ bilər? Boğulma təhlükəsidir mi, yoxsa elə ümumiyyətlə?
Baxın, suya qorxusu. Yəni, getmir, adi suya məsələn. Bildim, suya qorxusu olan uşaqlar, mən bir neçə elə pasiyentim olub, bir neçə yox, onların elə pasiyentim olub ki, yəni bu adamlarla bir də söhbət edib dərinə getdiyin zaman daha çox kompulsiv pozuntuya sahib olan anadan, anaların övladları elə olur. Tez-tez yuyan, tez-tez hər dəqiqədə bir üstünü təmizləməyə çalışan eləyən və daim su içərisində olmağa artıq məcbur edilən uşaqlar getdikcə, böyüdükcə suya qarşı fobiyaları olur və zamanla artıq su ilə əlaqələrini maksimum dərəcə kəsməyə çalışır. Çünki su onlarda negativ duyğuları oyadırır, negativ xatirələr oyadır və buna görə də hidrofobiya bu şəkildə yaranır. Adətən dediyim kimi, fobiyaların altında mütləq şəkildə gizli bir travma vardır. Hidrofobiyada olanların, mən sizə birini danışım. Bir xanımımız var idi, 29 yaşı var idi. O xanım hidrofobiyadan əziyyət çəkirdi və maksimum dərəcədə çalışırdı çimməsin. Suya toxunmaq çətin gəlirdi və hətta bəzi salfetlərlə özünü müəyyən qədər qulluq eləyirdi. Təmizliklə bağlı. Amma o da müəyyən dərisinə qarşı eroziya verməyə başlamışdı və o axırda həkimə getdikdə həkim onu psixologa yönəlmişdi və biz onunla işlədik. Və onunla işləyəndə məlum oldu ki, ən sonunda kompulsiv obsesiv kompulsiv pozuntuya sahib bir ananın böyütdüyü bir qız uşağı idi və o qədər ana bunu hər gün dəfələrlə çimizdirib, döyə-döyə çimizdirmişdi ki, artıq o suya hər toxunduğunda o suyun altında aldığı zərbələr, hiss etdiyi ağrılar onu xatırlayırdı və o qədər güclü xatırlayırdı ki, o ağrını hiss eləyirdi. Aydındır. Var belə insanlar, müasir dövrümüzdə də çoxdur və bunlar da bildiyiniz kimi hidrofobiyadır. Tamaşaçı Zəngivar Studiyaya, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Xoş gördük qonağımızı, Taliyyə müəllimi. Sağ olun. Sualınız var Taliyyə müəllimə. Buyurun. Mənim otaq yoldaşım var. O hobbisi var da, belə qapalı yerlərdə qala bilmir. Fobiyası var. Fobiyası var. Bəli. Klostrofobiyası var. Həmin otaq yoldaşınız uşaqlığında və yaxud da nə zamansa qapalı bir yerdə qalıbmı, yəni uzun müddət? Xeyr, belə bir şey olmuyor. Yəni, indi baş verib də belə deyək. Anladım. Çox güman ki, adətən uşaq vaxtı qalırlar uşaqlar. Tutalım, deyək ki, bir yerə qapanıb qalırlar, valideynlər üstünə qapı bağlayıb gedir bəzən uşaqların. Uşaqlar o cür problem yaşayəndə o şuur altında ilişib, çarəsizlik duyğusu ilişib qalır. Hə, böyüdükdən sonra unudulur bəzən bir çox hallarda, amma hər hansı bir travma yaşayanda, başqa bir hadisəyə bağlı bir uğursuzluq yaşayanda adətən bu travmalar oyana bilir, fobiyalar oyana bilir. Və çox güman ki, dostunuz da, yəni otaq yoldaşınız da əvvəllər yaşayıbdır, sonra unudubdur, amma indi yenə hansısa bir yaşadığı bir stresə bağlı olan hadisə onun həmin fobiyasını təzədən aktivləşdirə bilər. Buna görə də həmin otaq yoldaşınız dəstək almış olsa, psixoloji dəstək alsa, məncə bu problemdən tamamilə qurtula bilər. Taliyyə müəllimə, maraqlı bir məqama istəyərdim toxunaq. Məsələn, deyirik ki, biz şuuraltı hansısa bir zərbəni uşaqlıqda alıbdır bu, ona görə bunda yəni müəyyən fobiyalar yaranıb. Amma məsələn, təyyarəyə minməyən adam təyyarədən niyə qorxusun? Yüksəklik qorxusuna bağlıdır təyyarə qorxusu. Yüksəklik qorxusuna bağlı olaraq insanın ayağı yerdən üzüldüyü zaman insan qorxur. Çünki bir az yüksəyə qalxdığı zaman oradan yıxılmaq ciddi bir qorxudur. Məsələn, uşaq vaxtı deyək ki, bir ağaca çıxıb, ağacdan yıxılıb, qolu qırılıb və yaxud ayağı burxulub və yaxud əzilibdir. Onun ağrısını yaşayıbdır. O vaxtda, uşaq vaxtı onu unuda bilər, amma o ağrı şuur altında gedir, oturur və getdikcə, böyüdükcə artıq hündür yerlərə çıxmağa qorxur. Çünki artıq o, hər dəfə hündür yerə çıxma şey olanda şuur altında həmin ağrı aktivləşməyə başlayır və aktivləşdiyi zaman da o ağrı onu ölüm qorxusuna, agorafobiyanı aktivləşdirir və onu geri çəkir. Hündürlük qorxusuna görə də yəni, bu belə idi. Hətta bir dəfə yanlış xatırımız Kəmal Sunal da yəni təyyarədən fobiyası var idi. Adam niyə təyyarədə dünyasını dəyişdi? Onun bir dəfə onun təyyarə fobiyası ilə bağlı müsahibəsində belə bir şey demişdi o.
mən köydə böyümüşəm və o qədər hündürlüklərdən yıxılmışam ki, zamanla hər dəfə hündürlük, hətta filmlərdə belə hündürlük məsələsi gəldiyi zaman, hər zaman o yaşadıqlarımı məni xatırladırdı məni, xatırladır və mən o ağrıları yaşayıram. Yəni, insanlar hamısı elədi. Yəni, biz misal üçün, adi, belə deyək də, bir dəfə birinə bir qarşı cins tərəfindən xəyanətə uğrayan birisinin qarşı cinsə güvənməsi necə çətin olursa, heç zaman tam olaraq güvənə bilmir və bu da onun ömür boyu həyatını böyük bir problemlər yaşadır. Fobiyalar da elədir, yəni bir problemi yaşayırsınız və o yaşadığınız problem sizi sabah unuda bilərsiniz o problemi, yaşadığınız o problem. O, onun sizdə hiss etdirdiyi ağrı, hiss etdirdiyi sizdəki o negativ his, duyğu, şuur altınızda hər zaman ilişib qalır. Aydındır və sizin psixoloq qısa fasilədən sonra davam edəcək. Efirdəyik, Humel Psixologiya Mərkəzinin təşkilatçılığı ilə sizin psixoloqu izləyirsiniz. Onu da deyək ki, verilişimizin sponsoru Suflə Şirniyyat Evidir. Suflə Cake House-un əlaqə nömrəsi isə 051-277-71-93-dür. Zəng vurub, ürəyiniz istəyən bütün şirniyyatları sifariş edə bilərsiniz. Burada həm də dietik şirniyyatlar var, hansıları ki, ağız dadı ilə sifariş edib yeyə bilərsiniz. Bizə isə qoşulub, canlı efirə qoşulub suallarınızı ünvanlamaq üçün 018-648-08-47 nömrəsi sizin ixtiyarınızdadır. Biz isə fobiyalardan danışırıq, müxtəlif fobiyalardan və Tariyel Fazıloğlu suallarımızı cavablandırır. Tariyel məm, fobiyalar, elə biz məşhur türk aktyorundan danışdıq ki, fobiyası var idi, hündürlük fobiyası var idi, təyyarədən qorxurdu, amma təyyarədə dünyasını dəyişdi. Fobiyalar ölüm həddinə qədər gətirib çıxara bilir mi? Əlbəttə ki. Yəni, fobiyalar ölüm həddinə gətirib çıxara bilir. Çünki fobiyanın altında yatan əslində ölüm qorxusudur və siz o fobiya müddətini uzatdığınız zaman sizin bədəninizdəki stres hormonu kortizol yüksəlir və kortizol bəlli bir həddə çatdığı zaman sinir sistemini iflic eləyir və sinir sistemi iflic elədiyi zaman sinir sisteminin hərəkətə gətirdiyi orqanlar bir növ qıc olma yaşadığı zaman ciddi problemlər yaşayıb, məsələn, ölüm həddinə çatdıra bilir. Bəs fobiyaların özündən, məsələn, qorxudan qorxmaq mı deyək və yaxud da ki, bu bəzən bilmirik, nəyəsə fobiyamız var, nədənsə qorxuruq, amma bunu bilmirik. Bax, əlamətləri nədir? Məsələn, tamaşaçılar necə anlaya bilərlər ki, məsələn, hansısa bir əşyaya mı deyim və yaxud da nəyəsə fobiyalar var? Həyəcan, ürək döyüntüsünün artması, hər an o anda ölüm qorxusunun, ölüm düşüncəsinin formalaşması, gəlməsi və tamamilə emosional baxımından kilitlənmə fobiyanın əsas əlamətləridir. Daha ciddi xəstəlikləri aparıb çıxara bilərmi bu qorxular? Əlbəttə ki, şəkər, təzyiq, ümumiyyətlə, bunun kimi bir çox qan damar xəstəlikləri, mədə bağırsaq xəstəlikləri nəcən? Gətirib çıxara bilir. Yəni, fobiyaları biz dırnaq arası baxırıq, amma fobiyalar yetərə qədər ciddi və diqqətə alınması, nəzərə alınması gərəkən məsələlərdir. Fobiyalarınız olan fobiya varsa, o fobiyalarınızı mənimsəmək və o fobiyalarınızı ya neytrallaşdıra bilmək üçün dəstək almaq lazım, ya da bu fobiyalarınızı bilərək, öyrənərək, öz fobiyalarınızı tanıyaraq ona görə həyatınızı qurmanız lazımdır. Yoxsa, biraz panik ataklara da bənzətdim mən. Hansısa panik atak, əlaqəsi yox, var mı? Panik atak, panik pozuntu və fobiya, bunlar əlamətləri oxşayır, amma bəzi məsələlərdə fərqliliklər var. Aha. Bir, fobiyalar konkret hədəfə, subyektə bağlıdır. Deyək ki, misal, hörümçəkdən qorxan adam, hörümçək gördüyü zaman
panik atak yaşadığı hər hansı bir situasiyada verdiyi təşviş reaksiyasıdır. Panik pozuntu isə hansısa bir travmaya bağlı olaraq o travma situasiyasının yaranma riskinə qarşı beynin verdiyi təşviş reaksiyasıdır. Bunların ən böyük fərqi bundadır. Deyək ki, dediyim kimi, məsələn, hündürlük qorxusu olan, fobiyası olan birisi hündürlüyə çıxdığı zaman hündürlükdən o fobiya yaşayır. Amma tutalım deyək ki, bir insan maşın bir dəfə qəza keçirdibsə, avtomobildə bir qəza keçirdibsə, avtomobil hərəkət edərkən bir az sürəti artan kimi o qəza situasiyasının yaranma riskinə qarşı verir reaksiya panik pozuntudur. O dəqiqə həmin reaksiya verir panik pozuntu olaraq. Amma panik ataksa travması mənşəyi bəlli olmayan və hər dəfə müəyyən stres halı yaşadığında, gərginlik halı yaşayanda ümumi olaraq ölüm qorxusu aktivləşir və insan aşırı təşviş pozuntusu yaşayır, ürək sıxılmaları, boğulmalar, sürətli ürəyinin sürətli döyünməsi, o anda boğulacağını, öləcəyini düşünmə tərzi ilə panik atak şəklində ortaya çıxır. Panik atakdan əziyyət çəkən insanlar, məsələn, heç ara çıxa bilmir, bəziləri ümumiyyətlə hər an ölüm qorxusunu yaşayırlar, hər zaman öləcəyini düşünürlər, hər xırda şey onları böyük bir skandal şəklində gəlir, böyük gəlir, böyüyür. Çünki bunun altında yatan travma nə zamansa yaşanıb, əsasən qaynaq travma, onu unudublar. İndi hər xırda situasiya onlarda böyük reaksiya, böyük təşviş reaksiyaları yarada bilir. Ona görə də bunlar bir-birinə oxşasalar da, amma oxşadıqları şeylər biraz fərqlilikləri də var, əlamətlərinin fərqlilikləri. Təlimə, maraqlı gəldi mənə, bu fobiyalar genetik mi deyək, irsi mi deyək, ötürülə bilir mi? Ötürülənməz, çünki məsələn, fobiyalar təqliddir. Övlada keçirmir. Övlada keçə bilər, amma bu genetik olaraq keçmir, təqlid olaraq keçir. Ana bir şeydən qorxursa, uşağın yanında tez-tez o qorxusunu göstərirsə, o qorxunu uşaq da təqlid yolu ilə özündəki o inancı formalaşdıraraq qorxa bilər. Amma o ananın yanında böyüməyən eyni ananın övladı o qorxunu yaşamaya bilər, yaşamır. Çünki ananın o təşviş hallarını görməyib, o fobiyası haqqında məlumatsız olduğu üçün o fobiya onda heç bir iz buraxmır. Bəli, analardan danışaq, anaların ən böyük qorxusu, ən böyük fobiyası övlad itkisi və ya övladına nəsə ola bilərmiş kimi hisslər. Baxın, onun sayəsində də son zamanlar övladlarının, anadan asılı vəziyyətə gələn övladların sayı sürətlə artır. Yəni, adi bir misal deyim sizə, bir 20 il bundan qabaq məhəllələrdə keçdiyin zaman uşaq səs-küyündən, uşaqların əlindən keçmək olmurdu uşaq. Bəli. Bütün gün uşaqlar çöldə oynayırdılar, həyətdə oynayırdılar. Bugün həyətlərindən keçdiyiniz zaman sakitçilikdir. Heç kəsinin uşağı çöldə həyətdə deyil. Çünki valideynlər evdə evə qapadılmış vəziyyətdədir. Çünki çöldə başına nəsə gələcəyindən qorxurlar və bu da o uşaqların daha asılı tip və daha marjinal təfəkkürü, öz sosial mənim formalaşmamış, özün ifadə formalaşmamış, öz sosial özün müdafiə duyğuları formalaşmamış şəkildə böyüklər ki, bu da sonradan onlarda ciddi problem olaraq özünü ortaya çıxardır. Və son bir neçə ildə bizim, belə deyək də, ən böyük fobiyamız, ən böyük qorxumuz hansısa yoluxucu infeksiyalara tutulmağı, xəstəlik viruslar, xəstəliklər, məsələn, son ilə bir neçə ayda qızılca xəstəliyi yayılıb. Uşağını məktəbə buraxmayan valideyn tanıyıram ki, yəni tutar uşağım. Bəli. Ya bu xəstəliklərdən niyə bu qədər qorxuruq? Biz tutacaqsa tutacaq da. Məsələ ondadır ki, insanlar dediyim kimi ölüm qorxusundan qorxurlar. Yəni, əsas fobiya, agrofobiya dediyimiz qorxudur, fobiyadır ki, ölüm qorxusu. Əslində, ölüm qorxusu bütün qorxuların anasıdır. Bu qorxunu da ümumiyyətlə valideynlər biraz daha tətikli yaşayırlar, daha və bunun da ən çox arxasında yatan özü ilə bağlı yetərsizlik duyğusudur. Valideynlərin yetərsizlik duyğusu onların övladlarına qarşı aşırı tutucu olmalarını gətirib çıxardır. Bəli. Bəs fobiyalara dedik ki, psixoterapiya yolu ilə yalnız müalicəsi var. Amma insanlar, bəzi insanlar var ki, hətta əksər insanlar var ki, tanıdığım, o dediyiniz əlamətləri hiss edən kimi, məsələn, sakitləşdirici içirlər və ya ürəyim çox döyünür, ürək dərmanı içirlər. Bu sadəcə fizioloji olaraq özlərini yükləməkdən başqa bir şey yaramır. Bu ola bilər ki, özlərini inandırırlar ki, bu dərmanı içsələr. İnana bilər, o placebo effektidir.
içdiyi dərmanı onda sakitləşdirir. Bu plasebo effektidir. Aha. Telefon bağlantısı var. Buyurun, eşidirik sizi. Sualınızı ünvanlayın. Salam. Salam əleyküm. Buyurun. Axşamınız xeyir olsun. Sağ olun, Tariyin müəlliməlim. Buyurun. Təbii. Tariyin müəlliməlim, körpə deyəndə 5-6 yaşı var. Artıq C, Q, bir də L hərflərini deyə bilmir. Yəni, bu məndə qorxu yaranıb ki, böyle gələcəkdə də bu cür davam edəcək. Yəni, onun qarşısını almaq olarmı? Sizin yanınıza gətirəriksə, bunun müalicə metodu varmı? Birincisi, övladınız ikinci övlad, deyilmi? Yoxsa birinci övlad? İkincidir. Bəli? İkincidir. İkinci övlad. Böyük övladla eynidirmi? Yəni, böyük övladınızda mı qızdır? Yox, arasında bir 8 yaş fərq var. Ay, sağ ol. İkinci övladınızın o hərfləri deyə bilməməsinin altında çox güman ki, psixoloji amillər durur. Çünki uşaqlar, ikinci uşaqlar böyük uşaqlarla öz aralarındakı o əsasən böyük fərqlər olanda uşaqlar böyümək istəmirlər. Balaca qalmaq istəyirlər. İnfantillik şəklində özlərini böyüməkdən alırlar. Çünki kiçik olduqları zaman daha şirin olduqlarını görürlər, daha çox əzizləndiklərini gördükləri üçün böyümək onlara sərf eləmir. Ona görə də o uşaqlar mütləq şəkildə o psixoloji dəstək almalıdırlar ki, o şuur altını təmizləyib onun böyümə bariyerini, yəni böyüməyə qarşı beyinlərində özlərinin qurduğu bloku ortadan qaldırsınlar. Çünki yoxsa onlarda, uşaqlarda pil dediyimiz psixoloji inkişafın ləngiməsi başlayır və bu da sonradan o uşağın gələcəkdə çox ciddi travmatik vəziyyətlərə, yəni psixoloji yaşın aşağı olmasına gətirib çıxardır. Ona görə də mən məsləhət görərdim ki, gətirmək istəyirsə, gətirin, mən ətraflı diaqnostika edeyim və yaxud da bir savadlı bir psixoloq mütləq şəkildə övladınızı psixologa göstərməniz lazımdır ki, o situasiyanı ortadan qaldırsın və uşağınızın psixoloji inkişafı normal şəkildə davam eləsin. Təxminən neçə seansa bu problemdən? Ya o uşağın xarakterinə, uşağın ailədəki statusuna, uşağın ailədə ümumiyyətlə inkişaf periyoduna və zihni inkişaf bariyerinə, yəni sürətinə bağlı olaraq dəyişir. Yəni uşaqlarla bağlı biraz konkret seans demək mümkün olmur. Çünki uşaqların verdiyi reaksiya, dirənmə, dirənci bunların hamısı orada əsas rol oynayır. Və bəzən də elə sizin də dediyiniz kimi yenidən o məqama qayıdaq. Valideynlərdən də çox şey yazıldı. Valideynlər bəzən əzizləmək mənasında elə onun dediyi kimi deyir bəzi hərflər. Yəni onlar sözləri. Çoxdur, nüanslar çoxdur. O nüansların qarşısında da o problem yaşanır və o problemləri görə bilir. Bəzən bizim bir yaxınlarda bir uşaq gətirmişdir, 11 yaşı var idi. Hələ də bəzi hərfləri yiyərək deyirdi. Biraz söhbət eləyəndə baxdım ki, nənəsi eyni cür danışır, uşaqla həmin şəkildə danışır. Uşaq da böyümək kimi bir niyyəti yoxdur, çünki əzizlənir. O şəkildə yetərlidir onun üçün. Demək ki, bu seanslarda valideynlərin də iştirakı mütləq. Bəli, uşaqdan sonra valideynlər mütləq şəkildə o diaqnostikaya daxil edilir ki, uşağın mühiti orada əsas ana olaraq götürülür. Ana faktor olaraq uşağın böyüdüyü mühit, uşağa verilən reaksiyalar, bunların hamısı şərtdir uşaqla işləyəndə. Təlimləm, yaşlı insanların daha çox, müəyyən yaşdan yuxarı deyək insanlar var da, tutaq ki, 50-dən yuxarı, 60-dan yuxarı, daha çox hansı fobiyalarla müraciət edirlər psixologlara? 60-dan yuxarı dediyimiz 50-dən yuxarı arasında çox böyük fərq var. Amma, məsələn, daha 65 yaş və üzəri... Fobiyalar arasında 65, yoxsa müraciətlər arasında? Müraciət fobiyaları, yəni hansı nələrdən narahatlıqlarını... Müraciətlərində fərq var. 65 yaş yuxarı olanlar adətən aşırı ölüm qorxusu ilə müraciət edirlər. Çünki insanların əksəriyyəti 60 yaşdan, 65, daha doğrusu 65 yaşdan sonra ölmək istəmirlər. Yəni, ölmək istəmədikləri üçün də daha uzun yaşamaq üçün bəzi narahatlıqları həmən reaksiya verirlər. Və bu da o reaksiyalar əslində onların müəyyən mənada dəyişmələrini gətirib çıxardır, özünü ortaya çıxardır. Ona görə də 65 yaş üzəri olan müraciətlərin əksəriyyətinin altında əsassız ölüm qorxuları özünü çox zaman göstərə bilir. Bəs bu seanslar, terapiyalar, onları bu fikirdən azad edir? Hə, relaksasiya yaşadə bilir. Hə, müsbət təsir göstərir və relaksasiya yaşayır o yüzdənlər. Və daha rahat, daha sakit həyat yaşaya bilirlər.
Aydındır. Təşəkkür edirik. Xatırladım ki, sizin psixoloqu hər şənbə siz Humel Psixologiya Mərkəzinin təşkilatçılığı ilə izləyirsiniz. Sponsorumuz isə Sufli Şirniyyat evidir. Gələn şənbə növbəti həftə görüşmək ümidi ilə salamat qalın.